Bakıda keçmiş həyat yoldaşının qətlində təqsirləndirilən Rövşən Quliyevin cinayət üzrə məhkəməsi yekunlaşıb. Bakı Azərbaycan Məhkəməsinin hakimi Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Hökmə əsasən Rövşən Quliyev 18 il müddətinə azadlıqda məhrum edilib. Qeyd edək ki, hadisə bu ilin fevralında paytaxtın Nərimanov rayonunda qeydə alınıb. Belə ki, 1985-ci il təvəllüdlü Rövşən Quliyev aralarında yaranmış mübahisə zamanı keçmiş həyat yoldaşı Sevinc İbrahimovanı öldürüb. Ona qarşı cinayət məcəlləsinin 120.2.4-cü, yəni xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.